mən Bakıya qayıdıram. Bakı topalın xəbərgirləriylə doludur. Nə vaxta qədər mən bu kervansaralarda çürməliyəm? Taytuşlarım hamısı şəhər bə şəhər. Ulus bu ulus gəzir, məclis qurur. Bəs mən nə üçün buradayam? Bırax məni. Fatma. Fəzil səni rəsmi varis elan eləyib. Biz səni qorumalıyıq. Dörd divar arasında. Kişi baldarında. Nə vaxta qədər? Bir də ki, Fəzilə qulluq eləmək, qayğısına qalmaq. Yalan deyirsən. Atam ömrü boyu səyahətdə olub. Məhrumiyyətlərə alışıb. Heç kəsin qayğısına ehtiyacı yoxdur. Atama görə saxlamırsan sən məni burada. Mən bilirəm. Açığın deyim. Sən qəddar adamsan. Öz nəfsini güdürsən. Nəsimi gəlib. Kör deyiləm. Hər şeyi görürəm. Ancaq səni şəhərə bıraxmaq olmaz. Anayın başına gələn sənin də başına gəlsə, Fəzil dözməz bu dərdə.